Dünən mediada hüquq müdafiəçisi Talih Xəsməmmədovun həbs xəbəri yayıldı. Xəbərdə Talihin hüquq mühafizə orqanları tərəfindən saxlanılaraq məhkəmə qarşısına çıxarıldığı və 3 aylıq həbs qətimkan tədbirinin seçildiyi deyilirdi. Bütün bu xəbərləri mediaya Talih Xəsməmmədovun xanımı Fatimə Mövsüm vermişdi. Bugün səhər saatlarında redaksiyamızla əlaqə saxlayan Fatimə xanım Talih Xəsməmmədov barəsində 3 aylıq həbs qətimkan tədbirinin seçilmədiyini və artıq sərbəst buraxıldığını bildirdi.